Mənim ikinci mövzum isə Dağlıq Qarabağdan bağlıdır. Mən dünən müzakirə etdiyim mövzuya qayıtmaq istəyirəm ki, beynəlxalq müşahidəçilər haqqında. Siz Yerevanla və Bakı ilə bu məsələni müzakirə edə bilmisinizmi? Hazırda hansısa əlinizdə bir dəlil varmırdı ki, bu nə ola bilər bununla bağlı? Mən təfərrüatə varmayacağım, lakin dəqiq mexanizmin nə olması hal-hazırda bizim partnyorlarımız və tərəfdaşlarla müzakirə etdiyimiz bir məsələdir və bu müzakirələr bitməmiş, mən nə isə elan etmək istəməzdim. Lakin mən onu demək istəyirəm ki, bugün ABŞ Dövlət Katibi növbəti dəfə prezident Əliyevlə danışdı və hər hansı düşmənçilik aktlarının yol verilməzliyini bildirdi və eyni zamanda mülki əhali üyünün şərtsiz müdafiə olunması və onların hərəkət azadlığının təmin olunması, o cümlədən Dağlıq Qarabağa humanitar yardım çatdırılmasına mane olmamasını vurğuladı. Digər tərəfdən qeyd etməliyim ki, dövlət katibi qeyd etdi ki, prezident Əliyevlə bu telefon söhbətində prezident Əliyev dedi ki, bundan sonra hər hansı hərbi əməliyyat olmayacaq və biz onun bu şərtə əməl etməyəcəyik. Məsələni gözləyirik. Digər tərəfdən o qəbul etdi ki, müşahidə missiyası olacaq və bu vədə də əməl etməsini gözləyirik. Bəs hal-hazırda səfir kim və Samantha Power regiondadır? Bəs onların Azərbaycanın səfərinə bax nə deyə gözlənilirmi? Mən bunu hal-hazırda şərh etmək istəməzdim.